Xanımlar və cənablar, Tanrı sizi bərxudar və bəxtiyar eləsin. Bir neçə vacib məlumatları çatdırım, sonra keçim canlı yayıma. Getdik, yayımı bəyənin, bəyənənlər var olsun, bəyənməyən baboş olsun. Dəyərli vətənim, bu arada getdik. Rəcəb Tayyip Erdoğan ağızdan ağıza dolaşılan məlumata görə, yəni rəsmi xəbər deyil, onu deyirəm sizə. Rəsmi xəbər deyil. Ağızdan ağıza dolaşan xəbərlərə görə Rəcəb Tayyip Erdoğan qonşu ölkələrdən, Suriyadan, İraqdan və Azərbaycandan yəni birliklər istəyibdi. Xalqı yatırtmaq üçün polis birlikləri istəyibdi. Yəni eğitimli birliklər istəyibdi. Onlar Türk polisi formasında xalqı İstanbulda və digər bölgələrdə dağıdacaqlar. Bundan başqa Erdoğan başqa şəhərlərdən də polis qüvvələrini İstanbula cəlb eləyibdi. Və Rəcəb Tayyip Erdoğan şükür eləsin ki, Türk xalqı Türk polisini sevir. Amma psixotrop maddələrin təsiri altında və ya Türk polisi formasını geymiş hansısa örgütlərin adamı xalqa acımasızca, qoca demədən, uşaq demədən, yaşlı əlil demədən, vəkil demədən belə işgəncə verəcəklərsə, belə baskı uygulayacaqlarsa xalqın gözündən düşəcək və ondan sonra Erdoğan çıxmaz sokağa girəcəkdir, tupikə dirənəcəkdir, sonra çox yaxşı olmayacaq Erdoğan üçün, Erdoğan rejimi üçün. Və deyənə vətənəm Özgür Özen ilk dəfə olaraq İlham Əliyevə zərbəni indirdi. CHP başkanı Özgür Özen hələ gəlməmiş. Deməli, Erdoğanla İlham Əliyevin şərikli şirkətləri, biznesləri, şərikli mediaları, hətta şərikli misli mərc oyunları belə boykot edildi, boykot çağırışı yapıldı və bəli, İlham Əliyevin də çox şeyləri boykotun içindədir. Getdik deyələn vətənlərim, değerli soydaşlarım, subut olunsa ki, xalqa, Türk polisindən başqa bir polis xalqa əl qaldırıbdı, Erdoğan üçün çox dəhşətli, acımasız son olacaq. Getdik, bu arada, əslində bu, indi çatdıracağı məlumatı məxfidir, amma Rusiya bilir deyə bunun məxfiçiliyi qalmadı. Deməli, Trump, Amerika prezidenti Trump özünü neytral adam kimi göstərsə də, Ukrayna-Rusiya savaşında, amma Rusiya kəşfiyyatı məlumat əldə edib ki, Avropadakı Amerika hərbi bazalarından çox yüksək dəqiqlikli silahlar və uzun mənzilli raketlər Ukraynaya ötürülüb. Yəni Amerika bazalarından Ukraynaya ötürülübdür raketlər. Hansı ki o raketlər qırmızı, düzdür, əvvəldə raketlər gedir, amma bu raketlər qırmızı cizgi idi. Və üstəlik 35 F-35, 15 ədəd F-35-in də Ukraynaya getməsi planlanıbdır. Və bunun fonunda üstəlik də Rus ordusu geri çəkilir, Ukrayna ordusu basa-basa gedir Belgorod istiqamətində. Və buna görə deyələn vətənlərim, dəyərli soydaşlarım, təcili Putin İlham Əliyevi çağırıb. Təcili Putin İlham Əliyevi çağırıbdır Kremlə və döyüş əmri vermək üçün. Döyüş əmri vermək üçün. Mən sizə əvvəl də dedim, Dövlət Sərhəd Xidmətinin Zəngəzur istiqamətində olan qüvvələri geri çəkildi, ora müdafiə qüvvələri yerləşdirildi. Bu savaşın bir əlaməti idi. Savaşın başlayacağının bir əlaməti idi. Aprel ayında savaş başlayacağı qərarlaşdırılıbdı. Və deyələn vətənlərim, Amerikanın, Trump'ın bu tutumundan Ukraynaya raketlər verir. Biraz da bu məsələlər Putini çilədən çıxartdı, yəni Putini əsəbləşdirdi, dostlar. Ona görə İlham Əliyevə döyüş əmri verir, Zəngəzura girmək. Dostlar və dəyərlən vətənlərim, dəyərli soydaşlarım, yayımızı bəyənin, xahiş edirəm. Bundan başqa, bu günləri tamamlandı, amma əslində dünənləri getdi. Füzuli Hospitalı var. Hansı ki o Füzuli Hospitalında, yenicə tikilmiş hospitalında olan həkimlərdən əlavə 70 nəfər cərrah və anesteziolog göndərildi. Sizə həkim qrupu deyirəm, da tibbi personal demirəm. Yəni təkcə cərrah köməkçisi və anesteziolog 70 nəfər göndərildi Füzuli Hospitalına, çadır hospitalları çox güman ki qurulubdur, çox güman ki və bir savaşın başlayacağından xəbər verir bu dəyərli vətənlərim. Və elə İlham Əliyev də Kremlə savaş əmri almaq üçün çağırıblar. Ermənistan elə bir, hələ Zəngəzur elə bir yerdir ki, oradan nə Trump əl çəkmək istəmir, nə Putin. Putinin də Trump'ın da qırmızı cizgisidir ora. Deyələn, hərbi kolonlar yollarla daşınmır, daha bicliklə daşınır. Hərbi kolonlar yük təyyarələrindən birbaşa Bakı aerodromu, hava limanı və
Nasosna hava limanından, yük təyyarələrindən, hərbi texnikalar Nasosnudan və şəxsiyyət Nasosundan və Bakı hava limanından daşınır Qarabağa. Çünki yollarda daşınıb görünəcəkdi və bunu bütün dünya işıqlandıracaqdı. İlham Əliyev üçün pis olacaqdı. İlham Əliyev tez girmək istəyirsən Gəzura və mülki əhali təhlükədədir deyə Ruslar sülh məramlı adı altında soxulmaq istəyir. Sadəcə o Hindistandan alan raketlər başımızdan yağış kimi yağacaq Bakıdan belə və minlərlə, 10 minlərlə şəhid, qazi və s. və ilaxırə heç nə əldə eləyəməyəcəyik. Sadəcə kimlərinsə marağına qurban gedəcəyik. Dəyərli mədənlərim, dəyərli soydaşlarım, deməli, bir savaşda ki, məmur balaları iştirak eləmir, o savaş deyil, o bir biznesdir. Dəyərli soydaşlarım, bu mənim sözüm deyil, dahi şəxsiyyətlərin sözüdür. Deməli, sərhədçilərin çıxması, həkimlərin yer edilməsi, İlhamın 4 gün idi İlham pis vəziyyətdə idi Türkiyədəki olaylardan dolayı. İlham Əliyev depressiyada həkim nəzarət altındaydı. Hətta Mehriban Əliyevanın ağzı əyilibdi Mehriban Əliyevanın. Paraliz vurubdu Mehriban Əliyevanı. İlham Əliyevi yorğan döşəkdən çağırıblar Kremlə. Vəziyyət İlham Əliyev hakimiyyəti üçün çox ağırdı bu saat. Neyse, değerlenmeden 3 tane yoxa çıxan qız barədə qısaca onu deyə bilərəm ki, o qızların İlham Əliyev, Mehriban Əliyeva şəbəkəsindən, bilirsiniz, ölkə daxilində və ölkə xaricində bütün daşınan, daşınmayan əmlakın hamısının, məmurların əmlakının 80% İlham Əliyevindir. Qazancına da, maya dəyərinə də. Və Fuad Ələsgərov 3 qızın zakaz almışdı. 3 qız getməliydi Bakirəliyini satmağa və 3 qızın devlet toplantısı adı altında aparasıydılar. Ve 3 kızın ikisi anasına 10 mini verir, aldığı 10 mini verir. Biri vermir. Bəs deyir ki, devlet tədbiridirsə, sizin qızlarınız da mənim qızımla gedirsə, mənim qızıma niyə 10 min verməyiblər? Və deyələ, halbuki bunların bakirəliyini satıbmışlar, zakaz qəbul edibmişlər. Və mediaya çıxır bu, aləm deyir bir-birinə, deyələn vətənlərim. Azərbaycanda belə şeylər çox olur. Sadəcə bu alınmadı, bunu canlı yayında deyəcəm daha dəqiq. Deyələn vətənlərim, dəyərli soydaşlarım. Bundan başqa mənə çox şikayət gəlir. Kimdən? Eldost Nağıyev və qardaşı Natiq Nağıyevdən mənə şikayətlər gəlir. Rusiyadan, Moskvadan, ən çox Penzadan və Kiyevdən. Deməli, məlumatda belə deyilir ki, yapın üzvü olan Eldost və Natiq Nağıyev qardaşları Penzada, Kiyevdə, yəni Rusiyada, Ukraynada Azərbaycanın iş adamlarını incidir, əlindən hər şeyini alır və Sabirabadda da yapa verir. Yap işçilərlə bölür, opşum aləm deyib bir-birinə. Buradan demək istəyirəm. Birincisi, siz yapıcı deyirsiniz, məni qızışdırırsınız, eləmi? Məni sevənlərin yarıdan çoxu yapıcıdır. İkincisi, Sabirabad deyib, mənim Sabirabadın o icra başı polisinə qəzəbli olduğumdan dolayı istifadə edirsiniz, eləmi? Yox. Yaş sual verirəm. Azərbaycanın milyonçularının, milyarderlərinin ən çoxu birinci Rusiyadadır, ikinci Ukraynadadır. Barmağınızı qatlayın ki, Qabilə yardım eləyibsiz. Ömrü boyu qurbana yardım eləməmsizmi? Ömrü boyu milyonlarına milyon qatmamışsınızmı? Gedin qurbana deyin yayınlasında, məndən nə istəyirsiniz? Hələ mən prezident olanda sizdən hesab soracağım ki, niye bir siyasi məhbusa iş adamıydınız? Niye bir siyasi məhbusa yardım eləmədiniz? Niye mənim əqidə yoldaşlarıma, Qabilə və Qabilin yoldaşlarına yardım eləmədiniz? Baxın, dünənləri mən səsləndim efirdə. Dedim, ay millət, ildə bir, maksimum 2 dəfə təhlükəsizliyimdir, yer dəyişməmdir, üstəlik də məhkəmələrim olduğuna görə sizdən həyat məmat məsələsi olaraq maddi dəstək istəyirəm. Dedim mi dünən? Dedim. Cəmi cümlətəni bir pensioner qadın, bir də ləzgi qardaş deyir, 50 manat göndərərəm, bir pensioner qadın. Və yaxşı, qardaş, 2 nəfər. Ömrü boyu mənə dəstək verir. Onlar görsən yapa pul verirlər. Sizdən alıb yapa pul verirlər. Yapı sevirlər, o tərəfin adamıdır. Siz də mənim tərəfimin adamıydınızsa, niye iş adamıydınızsa indiyə kimi bir dənə əlimizi tutmamışdınız? İndən sonra da milyon da versəz milyonunuza tüpürmərəm. Amma niye indiyə kimi bir dənə fəala siyasi məhbusa yardım eləməmişsiniz siz? Ha? Dara düşəndə qabiliyyata düşür. Gedin siz qurban yayın ömrü boyu. Gedin qurbandan isteyin. Bu günə kimi Rusiyadan və Ukraynadan, baxmayaraq ki, minlərlə milyonçu milyarder var, 10 minlərlə. Bir dənə yardımınızı görməmişik. Bir dənə yardım, dəstək, müxalifət görməyib. Gedin indi hakimiyyət kanallarına ya da dolayısıyla hakimiyyətin qurgeninə yaxınlaşın.
məndən əl çəkin. Və salam. Gəlin canlı yayma orada